Azərbaycanda sabaha gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeniavaz.com-a verilən məlumata əsasən, mayın 4-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, səhər havanın ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 10-13 dərəcə, isti gündüz 17-20 dərəcə isti olacaq. Bakıda gecə 11-13 dərəcə, isti gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında isə bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 9-14 dərəcə isti, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq. Ukrayna Silahlı Qüvvələri Xarkov yaxınlığındakı daha bir qəsəbəni azad edib. Oxu24.com Ukraynaya istinadən xəbər verir ki, bunu Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko sosial şəbəkə hesabında bildirib. 92-ci briqada Xarkov vilayətində Stary Saltovla qonşu olan Molodovo qəsəbəsini nəzarəti bərpa edib Gerashenko qeyd edib. Xatırladaq ki, Ukrayna silahlı qüvvələri bir neçə istiqamətdə əks hücum əməliyyatı keçirərək Rusiya hərbçilərini Xarkovdan 25 km geriyə sıxışdırıb.